Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Mingəçevirdə 5 şagird hepatit A virusuna yoluxub. Sfera az xəbər verir ki, bu barədə Modern, Aza Mərkəzi Aran Regional Təhsil İdarəsinin rəsmi nümayəndəsi Rüstəm Aslanov bildirib. Şagirdlərdən biri Mingəçevir şəhəri 8 saylı tam orta məktəbin 2 nəfər Ruslan Muradov adına texniki humanitar liseyin şagirdləridir. Digər iki şagird isə məcburi köçkün məktəbində təhsil alırlar. Rüstəm Muradov uşaqların artıq Bakıya göndərildiyini qeyd edib, hepatit A sağlıq sayılır. Uşaqlar artıq Bakıya göndərilib. Mütəmadi olaraq uşaqların vəziyyətlə maraqlanacağıq. Hələlik bu qədər məlumatımız var, qeyd edək ki. Hepatit A xalq arasında əsarlı və deyilir, virusu ən çox çirkli sulardan keçir. Yaxşı yuyulmamış tərəvəzdən, hovuz və dəniz suyundan da hepatit A virusuna yoluxma riski daha çoxdur. Hepatit A xəstəliyinin simptomları solğunluq, saralma, halsızlıq, ürək bulantısı, temperatur və sidik rənginin tündləşməsidir.